cihazıdır. Xondrozdan əziyyət çəkir. Baxın, boyun nahiyəsinin bu hissəsində şişkinlik var. Hanımın qulaqlarında küy var, əllərində uyuşma, çeymə var, boyun nahiyəsinə başda həmişə ağrılar olur. Və işokan cihazı ilə biz gün ərzində 15 dəqiqə hər dəfə olmaqla 2 dəfə bu nahiyəni bu cür masaj edirik. Nə baş verir? Osteoxondrozu aradan qaldırmağa köməklik göstərir. Əgər onurğanızda ağrı, problem, sıxılma, qabarma varsa, bütün onurğa boyu gördüyünüz bu cihazı, baxın, bu ənsə nahiyəsindən tutmuş, ta büzdüm nahiyəsinə qədər bu cür aşağı və yuxarı iynə uzluqlar sıx dəriyə təmas etməlidir. Masaj edirik. Onurğada yaranmış problemləri aradan qaldırmağa kömək edir. Əgər çiyin nahiyəsində ağrılar varsa, gərginlik varsa, həmin bu cihazı çiyin nahiyəsində də masaj edirik. Yox, əgər sizin təzyiqiniz yüksəkdirsə, təzyiqdən əziyyət çəkirsinizsə, o zaman təpə nahiyəsindən aşağıya doğru boyun və baxın bu cür təpə nahiyəsindən aşağıya boyun, ənsə və bu hissələri masaj edirsiniz. Təzyiqi 5-8 dəqiqə normaya salmağa kömək edir. Son 3 gün cihaz endirimdədir.